aktör Alain Delon'un keçmiş həyat yoldaşı Fransalı aktrisa Natalie Delon vəfat edib. Bir qaz axşamaza istinadən xəbər verir ki, 79 yaşında dünyasını dəyişən aktrisanın ölüm xəbərini oğlu Elton'un Delon verib. Fransa mətbuatında yayılan məlumatlara görə Natalie Delon xərçəng xəstəliyindən əziyyət çəkirdi. Qeyd edək ki, Natalie ve Alain Delon 1964-1969-cu illərdə evli olublar. Onların bu nikahdan bir oğlu dünyaya gəlib. Keçmiş cütlük 1967-ci ildə Samuray adlı filmdə birlikdə rol alıb.